Çox şükür. Dostlar, verilişimiz canlı olaraq Haray Radiosundan da getməkdədir. Saytımızdan haray.net və harayradio.net-dən də eləyə bilərlər, səsimizi eşitsinlər. Eşidənlər də vardı, hər kim ki, saytımızdan da, radionun üzündən də səsimizi eşitdirir, onlara da səlam. Eləyə bilərlər, başqa application vardı, TuneIn Radio ya radio, orada da canlı getməkdədir. Onlara da səlam deyirəm, hər kəs hər hansı platformdan qulaq asır. Yenə də yoldaşlara salam deyirəm. Salam olsun Türk millətinə və salam olsun Türk millətinin göz bəbəyi, Türk dünyasının gözəl qızıl körpüsü Azərbaycana. Başqa sözlə, yəni cana. Dəyərli yoldaşlar, bildiyiniz kimi, Məmaliki Məhrusi İran ya İranda durum hər gün, günü gündən ağırlaşmaqdadır. Kültürel, ictimai, iqtisadi və siyasi durumda heç bir açıdan, yəni zaviyədən ürək açan və sevindirici durum yoxdur. Gözümüzün qabağında süngün mədənin talayırlar. Özləri dedikləri kimi, yəni kələbər nümayəndəsi deyir, onun dediğini deyirəm ki, buyururlar, ürzələri yoxdur, yəni liyaqətləri yoxdur, ərdəmləri yoxdur ki, bu talanın qabağını alsınlar. Urmu gölünü gördüyümüz kimi, bildiyimiz kimi illərdir qurudurlar ki, oradan Azərbaycan şiələrin köçürsünlər və oranı öz istəklərinin, mətamelərinin çarçıvasında birilərinə bəyişləsinlər. Və ya seçimlərə bir göz atsaq, dəyərli yoldaşlarını zəki bilirlər, apaçıq düşmənçiliklərlə Batı Azərbaycana, Batı Azərbaycanda yeni bir Qarabağ yaratmaq istə əzmindələr və müşəxxəs bir etniki bizim topraqlarımıza doldurmaqdalar. Ancaq şükürlər olsun ki, millətimiz elani siyasətlə emali siyasətin bugün fərqindədir. Yəni, onu çox yaxşı anlayır. Və bu üzdəndir ki, bir balaca tərpəşməklə, buna baxmayaraq ki, Təbrizdə seçimləri boykot eləmişdilər, bir balaca tərpəşmə ilə eləyə bildilər ki, şubi nümayəndələrə əd cümlə ayı Mirtaciddinini yerinə otursunlar və desinlər ki, sizin biz emali siyasətiniz ki, o bəxusus etniki bizim topraqlarımızda yerləşməkdir, onu bir çox yaxşı biliruq və sizin elani siyasətiniz ki, yalana dayalıdır və şiə-şubi məzhəbi ki, Əli şiəsi ilə heç ilgisi yoxdur, onunla bizi aldatmaq zamanı getmişdir. Dəyərli yoldaşlar, necə ki bilirsiniz, yaratılmış durumların biri də Azərbaycanın Türk milli fəalların çalışanlarının durumudur. İllərdir çeşitli nədənlərlə öz yazdıqları anayasanı, yəni qanunu əsasını da icra etmirlər. Və hər kim ki, öz ilkin insani həq və hüququn istəyir, onu çeşitli nədənlərlə, yəni müxtəlif bəhanələrlə, əncilərlə, bu cümlədən tamamiyyəti ərzi xətərdədir, İslam xətərdədir, şiə xətərdədir, siz səhyonist amillərsiniz, siz casussunuz, siz təcviyyə tələbsiniz deyə insanları tutub və zindanda saxlamışlar. Yəni, biri də dustaqlardadırlar, bir bölüm ağır vəsiqələr altında sözdə azadlığa buraxılmışlar və bir bölüm də sürgünə keçirilmiş. Ancaq bu duruma bir yerdə nöqtə qoymaq adına sonlandırmağını, gərəkliyini anlayan milli çalışanlarımız da vardı. Və buna görə bir yürüş başlamışdır. Yürüş yəni kampeyn, bir kampeyn başlamışdır. Bu kampeynin adı açıq məhkəmə ya açıq məhkəmə yürüşü ya açıq məhkəmə kampeyni olmuşdur. Burada əsas düşüncə nədir bu açıq məhkəmə yürüşün ya kampeynin arxasında yatan əsas düşüncə nədir? Əsas düşüncə budur ki, millətimiz məhkəmələrdə, mühakimələrdə nələr keçdiyini bilsinlər və oradan xəbərləri olsunlar. Və hamıdan önəmli budur ki, millətimiz bilsinlər və yəqin də bilirlər ki, onlar ki bizlərə tamamiyyəti ərzi, İslam düşmənləri və casus, sehyonist amilləri deyirlər. Mən fəqət bir dənə sitat gətirirəm. Umur Xaricə Vəziri cənab-ı Zərifin sözü ilə bu bölümü qutarıram. Nə deyirlər?
Deyirlər ki, Batıya nökərçilik etməsəniz 2 həftəyə türkcə danışacaqsınız. Yəni, buradan görsənir ki, olar ki, bizim milli fəallarımıza çeşidli əngələr vururlar kimdilər? Amma dəyərli yoldaşlar, bu gün qonumuza görə qonumuzun uzmanı bizimlədir. Çox təşəkkür edirəm ki, bu gün Məhmudi bəy, Nəri Məhmudi bəy qatılıblar bizə. İstəyəcəm ki, özləri lazım bilsələr, öz fəaliyyətlərinə görə biraz bizi bilgiləndirsinlər və ondan sonra sorularımıza keçək. Nəri Məhmudi, vəkil, Azərbaycan İnsan Həqqləri Təşkilatının, yəni quruluşunun başçısı və sözçüsüdür. Nəri bəy, sizi xoş gördük və çox təşəkkür edirəm ki, bu günə mi qatılmışsınız bizə. Bir dostlarımızla, yoldaşlarla kif əhvallaşın, ondan sonra suallarla sizin qulunuzda olaq. Buyurun, lütfən. Çox sağ olun, təşəkkür edirəm sizə. Məni dinləyən dostlara da salam deyirəm. Sağ olsunlar. Ümid edirəm ki, bu danışığımız bəhrəli varlı olsun və sizin verdiyi suallara lazımi cavablar mən verəm. Mən bildiyiniz kimi məhkəmə vəkili olmuşam. Təbrizdə fəaliyyət eləmişəm. 80 nəfərə yaxın milli fəalın vəkili olmuşam ki, bir çoxuna da bəraət hökmü almışam. Onlardan yəni demək olar ki, əksəriyyətinə bəraət hökmü almışam. 2012-ci ildə bir çox baskılardan sonra Təbrizdən çıxmaq məcburiyyətində qalmışam. Bir müddət Türkiyədə olduqdan sonra Almaniyaya gəlmişəm və burada öz fəaliyyətimə davam etdirmişəm və hal-hazırda da insan hüquqları fəaliyyətlərim davam edir. Buyurun. Təşəkkür edirəm, Nəri Məhmudi bəy. Yoldaşlar, mən birinci sualımı İran Anayasasının qanuni əsasının 168-ci əslin yadımıza salmaqla başlayıram. Bu əslə görə mətbuati və siyasi cümlələrə yetişmək ələni açıq olmalıdır və dadgüstəri məhkəmələr münsifə heyətin huzuru ilə keçirilməlidir. Nəri bəydən sualım bu olacaqdır. Bu əslə dayanaraq Nəri bəy, tutuklanan milli hərəkətçilərin məhkəmələri ələni ola bilərmi, yoxsa yox? Görürük ki, əməldə elə deyil. Sizcə sorun hardadır? Sizcə sorun qanundadır ya qanuni icra edənlərdədir? Başqa sözlə, hakimiyyət hansı əsl və qanuna görə milli çalışanların məhkəmələrini ələni, yəni açıq aparmır və ya hansı nədənlərə görə ələni məhkəmə apara bilmir? Burada qorxu nədir? Əcəba, hakimiyyətin gerçək üzünün açılması qorxusu var ya milli hərəkətçilərin əllərində olan bayraq, istəklərimizin bayrağı və millətimizin məzlumiyyət harayıdır? Buyurasınız lütfən. Mən birinci növbədə çalışacağım 168-ci əslə, anayasanın əslinə bir işarə eləyəm. Orada söhbət gedir siyasi və mətbuatı cürmlərdən. Mətbuatı cürmlər o cürmlərdir ki, demək olar, media tərqinən, radio, televizyon və ruznamələr tərqinən əncam tapır və müxtəlif növləri ola bilər. Başqa tərəfdən siyasi cürmə gəldiyimizdə, cürmlər əsasda cəza hüququnda iki qismətə bölünür. İki bölümü var. Bir adi cürmlərdir, bir siyasi cürmlər. Adi cürmlər ola bilər qətl, ola bilər oğruluq, ola bilər yolsuzluq. Bunlar adi cürmlərdir.
Ama siyasi cürmler o cürmlerdir ki, orada şəxsi mənfəətlər yox, bəlkə cəmi mənfəətlər və ya xeyirxahlıq bir əngizəsi söz konusudur. Yəni orada əgər biri mürtəkibi cürm olur siyasi cürmlərdə, bunun şəxsi mənfəəti yoxdur və bir şəxsi mənfəət əsasında gəlib bir işə baş vurmur. Əslində siyasi və adi cürmlərin fərqində biz bu məsələyə də demək olar ki, çatırıq ki, siyasi cürmlərdə istirdad-ı mücrimin ola bilməz. Yəni biri bir yerdə siyasi bir cürmə mürtəkib olsa, onu Interpol təriqinə və ya başqa yollarla o şəxsin olduğu ölkəyə aparmaq olmaz və onu istəmək olmaz. Və başqa tərəfdən siyasi cürmlərdə müttəhəmlər ki, zindana verilir, cürmləri isbat olduqdan sonra bunların zindanda olduğu yerlər adi mücrimlərdən ayrı olmalıdır. Həmçinin orada televiziyona, radioya, mətbuata, kitaba eləyə bilərlər ki, bunların əlləri çatsın. Yəni bu imkan yaranmalıdır. Və başqa tərəfdən ailələri ilə, yaxın ailələri ilə görüşmə haqqına malikdirlər. Onlarla telefonla danışmaq haqqına malikdirlər. Bu demək olar hüquq siyasi mücrimlərə tanınmışdır. Amma hər halda biz baxdığımızda İranda siyasi cürmü 1395-ci Şəmsi ilə qədər rəsmiyyətə tanımamışdılar. 1395-ci ildə siyasi cürmü tərif eləyiblər. Bu qanunda 6 maddə var. Siyasi cürm tərif olunub, amma yenə də yetərsizdir. Yenə də ihamlı və ibhamlıdır. Açıq-aşkar şəkildə siyasi cürmün nə olduğunu orada demirlər, yazılmır. Və biz baxdığımızda görürük ki, çox düşüncə əsasında olan hərəkətlər ki, yəni heç bir maddi bir zuhuru yoxdur və sırfən bir düşüncədir, fikridir, onu da siyasi cürm adında qələmə veriblər. Başqa tərəfdən ələni olmaq və ya açıq mühakimə haqqı bir dənə tanınmış haqqdır cəza hüququnda. Və bu hüquq belədir ki, bütün məhkəmələr ələni olmalıdır və istisnaən əgər bir məhkəmə ələni deyilsə, onu gərək məhkəmənin rəisi elan eləsin və dəlili müşəxxəs olsun ki, nə üçün ələni deyil. Ələni olmayan məhkəmələr məmulən o cürmlərdə olur ki, orada əxlaqi məsələlər mətrəhdir və orada o şəxslərin demək olar ki, hüquqi riayət olmaq üçün, şəxsi hüquqları riayət olmaq üçün o məhkəməni ələni aparmırlar, bəlkə qapalı ya bağlı məhkəmə olur. Biz bura qədər siyasi cürmlərdə açıq və demək olar ki, ələni bir mühakimiyə şahid olmamışıq. Sırfən mən öz təcrübəmdə deməliyəm ki, birinci məhkəmə ki, 168-ci əsası qanunun çərçivəsində aparılıb, mən Nidayi Azərabadiqanın vəkili olduğum zaman, Cənab Əbülfəz Vüsalının vəkili olduğum zaman bir orada bu məhkəmə demək olar ki, açıq da deyildi əlbəttə,
yəni hər kəsin gəlmə haqqı yox idi. Vəli orada heyət münsifə var idi. Yəni 168-ci əslində heyət-i münsifənin olmasına işarə olunub. Və mətbuatı cürm demək olar ki, olduğu üçün heyət münsifə var idi. Əlbəttə heyət münsifə, yəni gərək o şəxslər orada huzur tapsın ki, onlar cəmiyyədə olurlar, müxtəlif şuğulları var. Ola bilər biri baqqal ola, ola bilər biri müəllim ola, ola bilər biri doktor ola, həmşirə ola. Yəni bu müxtəlif teyflərdən. Amma mən öz şahid olduğum o dadqahda və vəkalət elədiyim pərvəndədə heyət münsifədə misal üçün həman qazılardan biri var idi ki, mən orada onun şöbəsində pərvəndəm olmuşdu və mənə də çöndü dedi ki, sən nəcəb bütün bu müttəhəmlərin vəkili sənsən, hamısında səni görürük. Yəni, onun özünün də bir tərəfsiz mövqeyi yox idi. Yəni, belə bir adamları gətirib orada heyət münsifə kimi qələmə vermişdilər və heyət münsifə adı ilə huzur tapırdılar. Mən bunu deməliyəm ki, bura qədər bizim açıq və ələni məhkəməmiz siyasi pərvəndələrdə olmayıb, hamısını qapalı keçiriblər və bunun da səbəbi budur ki, cəmiyyədə olan insanlar xəbərləri olmasın məhkəmədənə getdiyindən və bunlar çox rahat qapalı şəkildə, bağlı şəkildə məhkəməni qabağa aparsınlar və öz istədikləri hökmü orada sadir eləsinlər. Ki, bu hökmlərdə bir çox zamanlar ağır bir hökmlər olubdur. Və biz baxdığımızda görürük ki, bizim milli faallarımız heç bir demək olar ki, qeyri əxlaqi ya qeyri hüquqi bir hərəkət eləməyiblər. Ki, bunlar cürm sayılsın və siyasi unvanda ki, əlbəttə bəzən əmniyyəti demək olar də deyilir bunlara ki, buna da sonra toxunacağıq. Bu şəkildə olsun. Yəni, mən şəxsən öz təcrübəmə dayalı bunu deməliyəm ki, 80 nəfər milli faalın vəkili olaraq bir çox zamanlar şahid olmuşam ki, sırf misal üçün neçə nəfər gediblər Urmu Gölünün qurumasına mədəni şəkildə etiraz ediblər, plakartları olub, sonra çox belə sivil şəkildə, mədəni şəkildə şuarlar veriblər, bunları tutublar, bu cürmə ki, siz istima və təbani eləmişsiniz, bir cür mürtəkib olasınız ki, əmniyyət daxilini mütəzəzzil eləyə. Yaşasın deyirəm. Nəğmə bəy, çox gözəl buyurdunuz ki, nəmə nədir? Biz məhkəmənin qapalı olması, ən az şəxsi olmasıdır və onun şəxsi məsaili ilə uğraşılmasıdır. Məsələn, namusu məsail ya əxlaqi məsail. Amma bildiyiniz kimi bizim məsələmiz burada şəxsi məsələ yox, bəlkə milli məsələdir. Və bu yüzdən də nəmə nədir? Biz iddiamızı eləyə bilirik və hüquqa dayanaraq eləyə bilirik ki, bu nəmə nədir? Məhkəmələr ələni olsun ki, buyurduğunuz kimi millətimizin də xəbəri olsun ki, bu məhkəmələrdə nələr keçir və kim həq tərəfində durub və kim nahəq. Amma bir termlərə işarə elədiniz ki, mən o termləri istirdim ki, nəmə nədir? O termlərdən keçmək. Bir siyasi cürmə işarə elədiniz, bir də əmniyyəti cürmə işarə elədiniz. Mən istərdim sizdən soruşam ki, siyasi cürmə burada bizim nəmənədir kontekstdə, bizim mətndə, bizim milli fəallarımıza görə nəmənədir tərifi və əmniyyəti cürm nəmənədir. Əcəba bir demokratik ölkələrdə, indi eləyə bilərsiniz, misallarını özü gətirəsiniz, siyasi cürm adına bir cürm vardır, yoxsa yox? İstirdim biləm ki, bu siyasi cürmün və əmniyyəti cürmün hansı tabiət üsulur və nəyə görə? Buyurasınız.
Əsasda əmniyyəti cürmümüz bizim yoxdur. Əgər var siyasi cürmüdür, məmulən hakimiyyət tərəfindən belə bir əng vurulur ki, bu cürmlər əmniyyətidir, ki, bunları mühüm göstərsinlər həm xalqa, həm o müttəhəmlərə. Və ya əqidəti bəzən deyirlər, o şeylərdə ki, məzhəbi kökü var. Sünnilərin məsələn pərvəndələrində yenə də o əqidəti deyilə bizim bir cürmümüz yoxdur və ya əmniyyəti adında cürmümüz yoxdur. Elə hamısı siyasi cürmülər əsasındadır və o kateqoridə demək olar ki, təriflənir. Başqa tərəfdən biz baxdığımızda məsələyə biz bu məsələyə vaqif oluruq ki, bizim milli fəallarımızın elədikləri hərəkətlər hamısı mədəni bir hərəkətlər olub. Mədəni və xuşunətdən uzaq bir hərəkətlər. Amma bunları müxtəlif ittihamlarla, o cümlədən yəni mən bunu şey deyə bilərəm ki, bir desert kimi ki, o yeməkdə həmişə olur, təbliğ əleyhi Nizami Cumhuri İslami. Bu bir ittihamdır ki, demək olar ki, bizim milli fəallarımızın 90%-ı bu ittihamla qarşılaşıblar. Və bu ittiham onlara irəli sürülüb. Və sonra ictima və təbani bərai irtikabı cürm əleyhi əmniyyəti keşver. Bu da tanınmış ittihamlardan biridir ki, bizim demək olar ki, milli fəallarımıza vurulub. Amma hər halda bu da yersiz bir ittihamdır. Hətta mən yadımdadır ki, mənim müttəhəmlərim ki, bir dənə tək bir şəxs idi və demək olar ki, bir mədəni fəaliyyəti var idi. Buna da ictima və təbani bərai irtikabı cürm əleyhi əmniyyət kişfər ittihamı irəli sürmüşdülər ki, mən məhkəmədə etiraz elədim. Dedim ki, ictima və təbani budur ki, bir nəfər başqa şəxslərlə bir cürmün irtikabına demək olar ki, iştirakı olsun. O cürmü də başqaları ilə iştirakı olsun və bir cürm yaratsın. Burada bir şəxs idi. Bir şəxs eləyə bilməz ki, özü ilə ictima və təbani eləyə ki, bir cürmü yaratsın, bir cürmə mürtəkib olsun. Hər halda bunu demək istəyirəm ki, təəssüflə İranın o cəzai sistemi həmişə çalışıbdır ki, o şəxslər ki, düşünürlər və o düşündükləri əsasda, o həssasiyyətləri olduqları əsasda öz fəaliyyətlərin qabağı aparırlar, onlara ağır bir ittihamlar vursun, ağır məhkumiyyətlər versin və o məhkumiyyətlərin əsasında bu şəxslər bir daha heç bir fəaliyyətləri olmasın. Yəni həmişə buna çalışıblar ki, məhkəmələr qapalı və qeyri-ənənəvi keçsin və o məhkəmələrdə də çalışsınlar ki, Vüzarət-i İttilaatın dediyi hökmlər verilsin və ağır bir hökmlər demək olar ki, milli fəallarımıza verilsin. Ki son zamanlarda da biz şahid olmuşuq. Misal üçün yeni GAMOH üzvlərinin fəaliyyətində bunlar 9 nəfər olublar. Ki bu 9 nəfərə çox ağır bir 9 il hərəsinə hökm verildi. Və bunlar sirfən çalışmışdılar ki, qanuni şəkildə bir quruluş təşkilat yaratsınlar. Yəni hələ heç bir şey yaranmamışdı. Yəni bunlar bəhs eləyirdilər. Ondan sonra cələsələri olurdu, oturub danışırdılar ki, necə olmalıdır filan və hər şeylərdə açıq-aydın şəkildə qabağa apardılar. Amma təəssüf ki, hakimiyyət bunlara çox ağır bir hökm, yəni
verdi və o ittihamlar ki, bunlara vurulmuşdu, istima və təbani bəra irtikabı cürməliyi əmniyyət keşvər, təşkili quruhay ki, hədəf eşan bər həmzədən əmniyyət keşvər əst və mən belə deyə bilərəm ki, bizim milli faallarımız təəssüf ki, bu qapalı məhkəmələrdə hüquqları zayi olur. Əgər bu məhkəmələr açıq olsa, orada millətdən də hazır olsalar və ya müttəhəmlərin ailələri orada hazır olsa, dostları hazır olsa və bu mühakimələr demək olar ki, mətbuat tərqi ilə yayılsa, radio televizyon tərqi ilə yayılsa, rahatsa da hakimlər ağır hökmlər verə bilməzlər. Nəbə buyurdunuz ki, bizim dostlarımız o siyasi yox, əmniyyəti cürm deyə də bir şey yoxdur, amma əmniyyəti ona tabi tuturlar. Mən bu cür aldım sizin sözlərinizi. Əgər yanlış düşünsəm, buyurarsınız. Bu da çox aydındır mənə görə. Bu bir halda ki, yəni durum məmləkətdə, yəni siyasi hizbi yoxdur, siyasi durum yoxdur ki, azad hizblər olsun, orada siyasi rəqabət olsun. Və bu yüzdən çox rahat eləyə bilirlər ki, bizi o əmniyyəti cürmlərə, cürmlərin içində tərif eləsinlər. İstəyirdim Nəğbəydən soruşam ki, hakimiyyət hansı tərfəndilərlə, müşəxxəs tərfəndilərlə ki, biz onların əmənə də qabardıq, tərfəndilərlə milli hərəkətçiləri əmniyyəti cürmü düzəldə bilir və bizi o tora salır. Və biz hüquqi yöndən, hüquqi baxımdan bu durumda ki, bizə əmniyyəti cürmü tərifliklə nə edə bilərik? Yaşasın deyirəm. Sağ olun. Hər halda mən şəxsi o təcrübələrimin əsasında bu əmniyyəti cürmlər dediğimizda ki, başda istima və təbani bərai irtikabı cürməliyi əmniyyət keşfər gedir və sonra təşkil quruhay ki, hədəfəşan bərhəmzədən əmniyyət keşfərdir. Bu iki ittihamın əsasında mən özüm şəxsən 5 ya 6 nəfərin vəkili olmuşdum 1387-ci ildə və bunlar gördükləri iş bu idi ki, adı sanı yaşayan Çəngiz bəy Bəxtavərin qəbri üstə toplanmışdılar və orada tutmuşdular bunları. Və bunlara bu ittiham vurulmuşdu. Ki, mən məhkəmədə dedim ki, axı qəbr üstündə gedib fatihə vermək necə ola bilər ki, bir əmniyyət əleyhinə cürm kimi tələqqi ola. Və bu əsasda da, yəni ittilaatın əlbəttə bu tərfəndidir ki, bu yollarla belə bir unvanlar verməklə əmniyyəti unvan verməklə bu hərəkətlərə, bu fəaliyyətlərə çalışsınlar ki, milli fəallarımızı qorxusunlar və başqa tərəfdən də başqalarını da qorxusunlar ki, siz hər hansı bir mədəni fəaliyyətiniz olsa, ona biz çox rahatlıqla əmniyyəti əng vura bilərik və o əmniyyəti əngin altında da sizə ağır hökmlər verə bilərik. Bunu yəni biz diqqət eləməliyik ki, məhkəmələrin açıq elan olunması və məhkəmənin gedişatında nələr olduğuna əfkar-ı umumi şahid olduğunda, əfkar-ı umumunun müşarikəti olduğunda bu hökmlər ağır ola bilməz. Yəni bu qorxu hər zaman hakimin üstündə var ki, əgər hakim ağır bir cürmü bir mücazat versə, ağır bir cəza versə, bu cəza bunun pərvəndəsində yazılır və insanların o fikrində
cəmi əfkarında bu məsələ həkk olunur. Buyurun, mən dostlar da sualları oluşturmaq deyəm. Onun sualımı soruşum, ondan sonra yoldaşları çağırım üstə. Hər kəsin sualı olsa 20 dəqiqədə eləyə biləcək ki, otağımızı aparaq. Nəğbəy, mənim son sualım budur. Milli hərəkətlər bildiyimiz kimi bir yürüyüş, yəni kampeyn başlamışlar, açıq məhkəmə yürüyüşü. Siz bu yürüyüşə, yəni bu kampeynə hüquqi baxımdan necə baxırsınız? Daha etkin olması üçün hansı hüquqsal eyləmlərə başvura bilərik? Buyurasınız. Mən birinci növbədə bu kampeyni və yürüyüşü dəstəkləyirəm və bununla dəfə eləyirəm, müdafiə eləyirəm. Çox gözəl bir hərəkətdir və bu daha da genişlənməlidir, daha da güclənməlidir və bizim mediada olan dostlarımız, sizin kimi dostlar ki, fəaliyyət edirsiniz radioda, televiziyonda və otaqlarınız olur, o otaqlarda eləyə bilərsiniz ki, bu məsələni qabardasız və irəli sürəsiz və bu məsələ artıq yayılsın. Yayılsın bizim millətimizin arasında və adi insanlar da bu məsələyə rəğbət göstərsinlər ki, məhkəmələrin açıq olması çox zəruri və vacib bir məsələdir və bu məsələ öndə getməlidir və mən dediğim kimi şəxsən bu məsələni dəstəkləyirəm, dəfə eləyirəm bu məsələdən. Mən düşünürəm ki, bu məsələni yaymağa hər hansı bir dəstək verilsə, hər hansı bir yolla, media tərqi ilə bir imkan yaransa ki, bu yürüş, bu kampeyn daha da genişlənsin, daha da millətimizin içində yayılsın. Təbii ki, burada çox böyük bir fayda var. Mən hər halda buna inanıram ki, bizim milli fəallarımızın fəaliyyətləri bu günə qədər mədəni fəaliyyətlər olub və bir düşüncə həddində, bir şeir həddində, bir məqalə həddində, bir mədəni etiraz həddində olub. O cümlədən biz şahid olmuşuq 90-cı və 91-ci ildə çox geniş bir etirazlar Urmu Gölünün qurudulmasına olub və təəssüf ki, orada da bir çox fəallar tutulmuşdular. Yəni, bunlar sırf gedib orada öz etirazlarını bu əmdi qurudulmağa göstərmişdilər və təəssüf ki, bunların ağır ittihamlarla üzbəüz olmuşdular. Mən buna inanıram ki, bizim milli fəallarımız öz fəaliyyətləri ilə bizim millətimizin aydınlanmasına və daha doğru və dürüst bir istiqamətdə hərəkət etməsinə çox böyük bir yardımcıdırlar. Bunlar pişahəng idilər bizim millətimizə və bu milli fəalların biz fəaliyyətlərinə hər zaman dəyər verməliyik və bunları üstün tutmalıyıq. Dostlarım, yazılarından çıxaraq bir söz deyim. Nəğbəy, yazıblar ki, milli vəkil olması lazımdır. Əzəbə, İrandakı vəkillərin durumu o milli və ya qeyri-milli olmaq baxımından nədir görürsünüz? Yəni, dostumuzun sözlərini nədir açıqlaya bilərsiniz? Hər halda, əgər o vəkilin özünün milli düşüncəsi olsa, təbii ki, çox rahat dəfə eləyə bilər. Çünki özü də inanır ki, bunların fəaliyyətləri mədəni fəaliyyətdir və mücrimanə fəaliyyətdəyi. Ona görə rahat müdafiə eləyə bilər. Biz hər halda keçmişdə də bir çox vəkillərimiz olubdur, milli vəkillərimiz olub, gəliblər, müdafiə eləyiblər və təəssüflə bəziləri
o baskıların əsasında, o baskıların çoxalmasının əsasında məcbur olublar ki, öz vətənlərin tərk edib və qurbətə gəlsinlər. Amma mən şəxsən şərt bilirəm ki, milli vəkil olsun. Amma hər halda o olmasa da bir vəkil ola ki, o cəsarətin sahibi ola gələn müdafiəliyə, ona da mən pis baxmıram və o da hər halda bir vəkilin cəsarətin göstərir ki, gəlib hazır olur ki, müdafiə eləsin. Yazılı hansı həkkimiz uğrunda aksiya mücəvvizi almaq vaxtı? Araz bəy soruşurlar bunu. Nəğ bəy görə bilirsiniz sualı. Bəli, görürəm. Təəssüf ki, Cümhuri İslami bugünə qədər heç bir aksiyaya mücəvviz verməyib. Yəni, bu mücəvviz qanun əsası da vardı ki, hər bir təcəmmü əgər silahlı və İslamın məbanisinə ixlal yaratmasa, ona mücəvviz verilməlidir və o aksiyaya keçirilməlidir. Amma təəssüf ki, bugünə qədər Cümhuri İslamı da indi ömründən 44 il 45-i keçir. Heç zaman belə bir mücəvviz sadir olunmayıb və olunmağı da bundan sonra məncə çox çətindir. Məgər o aksiyalar ki, hakimiyyətin öz nəfinədir, öz tapşırıqları əsasında təşkil olur və onlara mücəvviz verib. Yəni, hətta indi bir mühitsiz məsələsi də hər halda Urmu Gölünün quruması və oradan milyonlar insan əgər bütünlüklə ora qurusa, oradan köç etməlidirlər və ondan öncə də orada olan duz fırtınaları bir çox insanı orada xəstə eləyə bilər, heyvanları öldürə bilər, ondan sonra əkinəcək yerlərini orada quruda bilər. Mən özüm şahid edim ki, mənim bir dostumun bağı var idi təsus tərəfində. Mən iki dəfə getdim ora, hər dəfəsində bu bağın bir qisməti quruyurdu, ağaclar quruyurdu. Yəni buna biz şahid oluruq ki, təəssüflə belə bir mühitsiz məsələsində də hətta mücəvviz verilmir ki, mədəni bir etiraz olunsun. Keçmişdən bu günə fəallarımızı casusi ittihamla vurulduğunu gördünüz mü? Buyurun. Bəli, mən şahid olmuşam, öz müvəkkillərimdən biri başqa bir şəxsindən iki nəfər idilər Pərvəndədə, mən birinin vəkili idim. Onlara casusi ittihamı Azərbaycan Cumhuriyyətinin nəfinə vurulmuşdu və çox ağır da işgəncə olmuşdular hər ikisi. Buna bəli, mən şahid olmuşam. Çox gözəl. Ənər bəy, bir araz axar dostumuz məncə bir kinayi sual soruşub ki, hansı haqqımızı tələb etsək ki, əmniyyət xətərə düşməz, milli əmniyyət xətərə düşməz. Yəni, hər nəmrə istəmiş xətərə düşübdür. Sizcə buna nə cavab vermək olar? Doğrudur. Yəni bu markalar, bu əngilər hər halda vurulub bizim milli fəalların mədəni fəaliyyətlərinə. Bir şey demək olmur. Yəni İran hakimiyyəti, İran İslam hakimiyyəti heç bir mədəni fəaliyyəti doğru düzgün sanmır və onu öz əleyhinə, nizamın əleyhinə görür. Öz əmniyyətinin müxatiriyə düşmağına görür və təəssüf ki, buna icazə vermir və belə bir fəaliyyətləri də mücrimanə sayır. Bəli,
Başka bir dostumuzun sualı var. Bir az Ermeni mektebi var. Arablar Fas niye 50 milyon Türk'ün mektebi yoktu? Təəssüf ki, benim de sualım bu değil. Ki, niye olmasın? Təbriz'de Ermenilerin özlerine məxsus medreseleri var. Ta diplom sətinə qədər özlerine məxsus notarları ya dəftərxanaları var. Özlerine məxsus vərzişi meydanları var. Vərzişi demək olar ki, sahələrdə fəaliyyət etməyə imkanları var. Amma təəssüf ki, 30 milyon Türk'ün İranda məktəbi yoxdur və ərəb dilinin də əgər qanun əsasında ona işarə olub ki, dərs deyilsin, illəti budur ki, o ərəb dili Quran dili sayılır. Yəni sırf buna görə də ki, ərəblərə bu imkan yaransın ki, öz dillərində danışsınlar ya məktəbdə onların dilləri tədris olunsun. Sırf buna görə ki, Ərəbi dili Quran dilidir və o əsasdadır. Təşəkkür edirəm, Nəğər bəy. Bir daha bura gəlməyinizə görə, vaxtınızı qoymağa görə və bu kampeyndən, bu yürüyüşdən də himayətinizə görə bir uzman kimi, bu işin uzmanı olaraq ki, bu hərəkətdən himayətinizi bildirdiniz. Mən öz növbəmə və inanıram ki, başqa yoldaşlar ki, bu kampeyndən himayət edirlər, bu nümayəndəliyi mənə verə bilərlər ki, mən də sizdən olan adına təşəkkür edirəm ki, himayətinizi bildirdiniz. Və paylaşaq bu nəmrəli yürüyüşü. İnşallah ki, hamıya yaxşı olsun. İçərdəki milli fəallara da biz öz təşəkkürümüzü bildiririk buradan və mənim ricam budur ki, hamı səs bir olsun içərdəkilərdən. Mən bir daha da yaşasın deyirəm və bütün yoldaşlarımızı uca yaradana tapşırıram.